Yeni Zelandiya Ukrayna üçün 130 Hercules təyyarəsini və 50 hərbiçini Avropaya göndərəcək. Konkret Astea New Zealand Herald qəzetinə istinadən xəbər verir ki, bu barədə Baş nazir Jacinda Ardern bildirib. Ardern qlobal sabitlik üçün Avropa regionunda sülhün zəruri olduğunu qeyd edib. Bu müharibənin hər kəs üçün təhdid olduğunu bildirən Ardern dəstəyin məqsədinin Rusiyanın hücumlarını dəf etməkdə Ukraynaya kömək etmək olduğunu vurğulayıb. Qeyd edək ki, 130 Hercules aviasiya tarixində ən uğurlu nəqliyyat təyyarələrindən biri kimi tanınır. Bildirilib ki, aprelin 13-də Yeni Zelandiyadan havaya qalxması planlaşdırılan təyyarə Ukrayna ərazisinə daxil olmayacaq, avadanlıq və təchizatların daşılması üçün Avropaya yerləşdiriləcək.